bir vacib xəbəri nəzərinizə çatdırım. Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov İran Xarici İşlər Naziri Seyid Abbas Əraqçı ilə telefon danışığında olub. Yəni aralarında telefon danışığı baş tutub. Telefon danışığı zamanı İranda hərbi əməliyyatlar və bölgədə hərbi eskalasiya nəticəsində yaranmış vəziyyət müzakirə olunub. Nazir Ceyhun Bayramov bölgədə vəziyyətin faciəvi şəkildə gərginləşməsindən ciddi narahatlıq ifadə edib. İran İslam Respublikasının ali rəhbəri Ayətullah Seyid Əli Xamneyinin və günahsız mülki insanların həlak olması ilə bağlı başsağlığı diləklərini çatdırıb. Və bir daha Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov xatırladıbdır ki, hər hansı bir ölkə tərəfindən Azərbaycan ərazisinin qonşu və ya dost İrana qarşı istifadə edilməsi mümkün deyil. Bu Azərbaycanın mövqeyidir. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov bu mövqeyi İranın Xarici İşlər Naziri ilə telefon danışığı zamanı ifadə edib, eyni zamanda baş vermiş faciə ilə bağlı başsağlığında çatdırıb. Amma başsağlıqlarının, mən bayaq da bu sualı verdim, Turan müəllimə də bu sualı verdim, niyəsə başsağlıqları az gəlir. Yəni doğrudan mı tənhadır İran, yoxsa Xamneyi tənhaymış? Əvvəla onu qeyd edeyim ki, bax, Azərbaycan dövlətinin mövqeyi dəyişməz mövqeyidir və Azərbaycan dövləti heç bir zaman öz ərazisindən üçüncü bir dövlətin İrana qarşı müharibəyə başlamasına güc tətbiqinə icazə verməyib. Bu siyasətin müəllifi ölkə prezidenti Cənab İlham Əliyev, ondan da öncə Ulu Öndər Heydər Əliyev eyni siyasəti həyata keçirib. Bəli, bəli. Və 2006-cı ildə yadınızdadır, Cənab Prezidentin Birləşmiş Ştatlara ilk rəsmi səfəri oldu və o zaman da söhbətlər gəzirdi ki, hətta bazar günü, 6-cı gün, filan saat, filan dəqiqə İrana zərbə endiriləcək. Və dövlətimizin başçısı Cənab İlham Əliyev həm Ağ Evdə George Bush'a, həm də həyətində brifing keçirib mətbuata bildirdi ki, heç bir halda ərazimizdən İrana qarşı güc tətbiqinə icazə verilməyəcək. Bunu 2006-cı ildə deyib, 20 il keçib, düz 20 ildir sözün ağasıdır və həmin siyasət davam etdirilir və indiki müharibə fonunda da Azərbaycan mövqeyi dəyişməzdir. Biz eskalasiyadan çox narahatıq. İstəyirik ki, tərəflər yenidən masa arxasına qayıtsınlar və problem sülh yolu ilə, danışıqlar yolu ilə tənzimlənsin. Bu, Azərbaycan dövlətinin prinsipial, dəyişməz, qətiyyətli mövqeyidir. İran da bunu, tərəfi də bunu çox yaxşı bilir. Və yəqin ki, burada diqqətdən yayınmayan bu verilişin gedişatında epizodik ona toxunuldu. Bir paradoksal vəziyyət də var. 12 günlük iyun ayında, keçən iyun ayında müharibə zamanı İranın əsas zərbələn hədəfi İsrail ərazisi idi. Əsas hədəf o idi və Fars körfəzinin ərəb dövlətlərinə də belə zəif də olsa müəyyən raket atmaları oldu. Amma bu geniş vüsət almadı. Amma bu dəfə fikir verirsiniz, İsraildən daha çox zərbəyə tuş gəlir Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirliyi, hətta Əbu Dəbinin hava limanında vurulub. Qətərdir, bundan savayı Oman da hətta vurulmağa başlayıb. Yəni, Fars körfəzinin ərəb dövlətlərinin hər biri bu günləri İranın hədəfindədir. Niyə belədir? Yəni, bu biraz paradoksal görünür. Hücum eləyən İsraildir, amma daha çox vurulan... İzah edildi axı, onun deyil müdafiə qatı çox güclüdür və hədəfə dəyməyəcəkdir, boşuna gedəcəkdir. Tək o olsaydı, mən bu məsələyə bir də qayıtmazdım. Səbəb odur ki, zərbələrə o ölkələr tuş gəlir ki, onlar bu günləri regionun və dünyanın hətta deyərdim ki, turizm mərkəzləridir, biznes, investisiya mərkəzləridir. Dubai misal üçün. Dubai və elə digərlər də oxşar vəziyyətdədir. Və nəticədə siz təsəvvür edin ki, həmin şəhərlərdən bütün turistlər artıq tərk edirlər və heç kim də o yerlərə getmək niyyətində deyil. İnvestisiya qoymaq istəyən də fikrindən geri çəkilir və nəticə etibarilə, bugün səhər mən qulaq astım, Rusiyanın deməli 100 min vətəndaşı bu günləri bu ölkələrdədir və onların evakuasiyası və uzun müddət üçün həmin yerlərə qayıtmaması məsələləri müzakirə olunurdu. Yəni, bu deməkdir ki, iqtisadiyyatına, o ölkələrin iqtisadiyyatına, turizm sektoruna bu çox ciddi zərbədir ki, bu ölkələr də qalxsın Birləşmiş Ştatlara təzyiq göstərsinlər ki, müharibə tez bitsin. Tez başa çatsın, çünki bunun həm də iqtisadi baxımdan əziyyətini Fars körfəzinin ərəb dövlətləri çəkirlər.